Sadəcə bilmək istəyirəm. Öz üzərinizə məsuliyyəti götürüb Ermənistan silahlı qüvvələrinin törətdiyi sui istifadə və cinayətlərə görə üzr istəyə bilərsinizmi? Sadə bir sualdır. Hə ya yox? Report xəbər verir ki, bu sualı BBC-nin Hard Talk verilişinin aparıcısı Stephen Sakur Ermənistan baş naziri Nikol Paşinyana ünvanlayıb. İngilis dili biliyi zəif olan Nikol Paşinyan aparıcının açıq sualından yayınsa da, aparıcı onun sözünü kəsərək buna onu xatırladıb. Görünür, siz üzr istəyirəm deməyəcəksiniz. Sakur suallardan yayınmaq üçün cavabları tarixi müstəviyə indirməyə çalışan Nikol Paşinyana məsələləri günümüzün reallıqları baxımından nəzərdən keçirməyi tövsiyə edib. Teleaparıcı BMT-nin Dağlıq Qarabağla əlaqədar qəbul etdiyi qətnamələri Ermənistan başçısına xatırladıb. Burada dəqiqliklə qeyd olunub ki, bütün erməni qüvvələri Azərbaycan Respublikasının ərazisindən çəkilməlidir. Beynəlxalq hüquqa əsasən sizin oradakı qüvvələriniz işğalçı qüvvələrdir. Siz isə həmin əraziyə gedib oranın sizə aid olduğunu deyirsiniz. Belə çıxır ki, siz heç də sülh keşikçisi deyilsiniz.